Dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Dəyərli izləyicilərimiz, bu günləri Xırdalan ərazisində sizlərə 2 mərtəbə, 3 otaqlı ev çıxartmışam satışa. Dəyərli izləyicilərimiz, evimizin qiyməti 65 min manatdır. Həyətyanı sahəsi ilə sizləri tanış eləyirəm. Geniş baza həyətyanı sahəsi var. Qazı, suyu, işığı çəkilib hazır bir vəziyyətdədir. Kombi aparatının xətləri quraşdırılıb. Çox gözəl dizayn edilmiş 2 mərtəbədir dəyərli izləyicilərimiz. Yerdən kürsülüdür. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Buyurub zəng edə bilərsiniz. Girişdən solda yerləşir mətbəx sahəsi. Evimiz yerləşir Xırdalanda. 5 nömrəli məktəbə tam yaxın bir məsafədə. Qiymət isə 65 min manat təşkil edir. İkinci mərtəbəyə qalxan pilləkənlər və pilləkənlərin altında hamam tualet sahəsi yerləşir. Gördüyünüz kimi çox böyük bir kvadratlara malik hamam tualet sahəsi var. Aksesuarların yerlərinə kimi çəkilib hazır bir vəziyyətdədir. Pilləkənlər altı kladovka, mətbəx sahəsi ilə tanış oldunuz. Keçək qonaq otağı ilə də tanış olaq. İstilik sistemi kombidir, qazı, suyu, işığı çəkilib hazır bir vəziyyətdədir. Cüt daşla inşa edilib, kəmər atılıb, fundament beton karkasdır. TV stendin yerlərinə kimi quraşdırılıb, polu isə taxtadır. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Buyurub zəng edə bilərsiniz. Xırdalanda 5 nömrəli məktəbə tam yaxın bir məsafədə yerləşir. Qiymət isə 65 min manat təşkil edir. 2 mərtəbə 3 otaqdır, taxta pilləkənlərlə. Qalxırıq ikinci mərtəbəyə, ikinci mərtəbədə 2 yataq otağı yerləşir. Pilləkənlərdən qalxanda işıqlandırma üçün belə bir pəncərələr qoyulub. Çox böyük bir kvadratlara malik yataq otaqları var. İstilik sistemi kombidir, kombinin xətləri atılıb hazır vəziyyətdədir. Və sonuncu yataq otağı ilə də sizləri tanış eləyirəm. Polu taxtadır, dəyərli izləyicilər, ideal bir yerdə yerləşir, ideal bir yerdə. 2 mərtəbə 3 otaqdır, cüt daşla inşa edilib, qiymət 65 min manat təşkil eləyir. Səhifədə nömrə var, nömrə ilə əlaqə saxlayın. Belə bir evi əldən qaçırtmayın. Gələn videolarda sağ olun.